Bir grup Füzuli şəhər sakini istehsal xidmət sahəsi üzrə özünə məşğulluq proqramına cəlb edilərək lazımi avadanlıqlarla təmin edilib. Dövlət Məşğulluq Agentliyi tərəfindən onlara müraciətlər əsasında qadın gözəlliyi salonu, kişi bərbəri və kiçik dərzi sexi zərfləri üzrə aktivlər təqdim edilib. Bununla da böyük qayıdış proqramı çərçivəsində öz yurtlarına qayıdan vətəndaşlar üçün yaradılan təsərrüfatların sayı 28-ə çatıb. Ümumilikdə indiyədək böyük qayıdış proqramı çərçivəsində mindən artıq vətəndaş aktiv məşğulluq tədbirləri ilə əhatə olunub. Avqust ayından keçmişəm bura. Avqust ayının gələndə sonra məşğulluqdan özləri yaxınlaşdılar. Tutum şeyləri yazdılar, ehtiyacım olan şeylərdə, yəni dərziliklə məşğul olacağım işləri. Yazdılar, qeyd edirlər, sırf zamanda ki, təmin elədilər. Artıq 3 aydan çoxdur ki, Füzuli şəhərinə köçmüşüm. Mən istədim öz işimi burada davam etdirim. Ona görə məşğulluq agentindən müraciət elədim. Özə də vardanlıq fərmi versinlər. Burada davam edilmişim.